دلبرا من سندن ایرو عمر جانو نیلرم تاج و تخت ملک و مال و خانه مانو نیلرم استرم وصلی جمالن تاوقلام دردا دوا من سنین بیمارینم özge davanı neylerem. Ey müsəlmanlar, bilin kim yar ilə xoşdur cahan, çünki yardan ayrı düşdüm, bu cahanı neylerem. Dilbər aydır, ey nəsimi, sabir ol, qılma fəğam, mən bugün səbr eyləsəm, damla fəğanı neylerem.